Salam, hörmətli kanal izləyicilərimiz. Bugün sizə çox gözəl bir şəxsi tikili ev təqdim edirəm. Qeyd edim ki, ev 3 sot torpaq sahəsində inşa edilmişdir. Gördüyünüz kimi yerdən 9 daş kürsüdə möhkəm tikili bir evdir. 150 kvadrat metr evin sahəsi var. Bu evlər bir mərtəbə ev sayılır. 3 sot torpaq sahəsindədir. Gördüyünüz kimi darvaza hissəsi buradan olacaq. Burada maşın saxlamaq üçün yoludur. Yəni buranı bağlamayıb, tikib sadəcə istəyən olsa darvazanı oradan da qoya bilər, buradan da qoya bilər, amma açıq qalmağı məsləhətdir. Evin dörd bir tərəfdən keçməyi mümkündür. Ərazidə qaz, su, işıq xətləri var. Evin üstü çərpitsə şifrlərdən vurulub. Çox möhkəm tikili evdir. Fundament tökülüb. Fundamentdən sonra 9 daş qalxıb, kəmər atılıb. Kəmər bütün otaqların altına atılıb. Yəni ara kəsmələr də kəmər atılıb. Tikilib üstündən bir dənə də kəmər atılıb. Yəni tikilişə söz yox. Top atsan bu ev dağılmaz bəlkə də. Kanalizasiyası gördüyünüz kimi həyətin o başından gedir aşağı birləşir. Ev 4 otaqlıdır. Qeyd edeyim ki, evimiz yerləşir Hökməli qəsəbəsində. Lukol zapravkasına 1 kilometrlik məsafədə. Bu evin giriş hissəsidir. Baxın, belə bir koridoru var. Mən təbii ki, evin padvalındayım hal-hazırda. Ev oradan başlayır. İndi orada gəzmək də mümkün deyil deyə buradan göstərirəm sizə. Sol tərəfdə yerləşir evimizin mətbəx otağı. Bura evin mətbəxidir. Gördüyünüz kimi. Sağ tərəfdə yerləşir evin qonaq otağı. Evin qiyməti də çox münasibdir. Bu gözəl evimiz satışa çıxır 39.000 manata. Qeyd edeyim ki, bu ərazidə çıxarış hələm-hələm adamda yoxdur. Amma bu evin sahibində torpağın çıxarışı var. Evə də kupça almaq mümkündür. Burada hamam tuvalet yeridir. Və arxada 3 yataq otağı var. Bir otaq buradadır. Bir geniş otaq da, yəni ki, bildiyimiz geniş otaq. Bir şey ki, 150 kvadratdır bu evin ölçüləri. Baxın, bir geniş otaq buradadır. Bir geniş otaq buradadır. Bütün otaqların altına keçməyə xod var. Və bir iri otaq da burada yerləşir. Cəmi 39.000 manata 4 otaqlı 3 sotun içində gözəl bir tikilidir. Fikri real olan adamlar buyursun, əlaqə saxlasın. Real alıcıya çox gözəl endirim olunacaq inşallah. Kanalda hər qiymətə bina, həyət evləri, torpaq sahələrimiz mövcuddur. Kanala abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın.